Texnodatdan hər kəsə salamlar dostlar, xoş gördük hamınızı. Bugün sizlərə Android cihazınızda unutduğunuz ekran kildinin formatsız və rutsuz açılmasının yolunu göstərəcəm. Mən daha əvvəllər də paylaşmışdım bu haqda bir video, lakin göstərdiyim metod bir o qədər də yəni işinizə yaramırdı. Yəni bəzilərinizdə alınırdı, bəzilərinizdə alınmırdı. Lakin bugün göstərəcəyim metod demək olar ki, hər birinizin telefonunda işə yarayacaq. Bunun üçün nə lazımdır bizə? Bunun üçün sadəcə telefonumuza TVRP recovery yazılmalıdır. Yəni deyək ki, məsələn, telefonumuzu indi hal-hazırda gəl qoşaq hər hansı bir ekran kildinə. Ən çox istifadə olunan modellərdir, yəni rüsumkalardır. Məsələn, deyək ki, belə bir modeldən istifadə edək bizdə. Bunu qoşaq burada. Və hal-hazırda məsələn telefonumuzda heç nə yoxdur bununla bağlı, yəni TVRP olsun və ya digərləri. Deyək ki, telefonumuz məsələn telefonumuza qoyduğumuz ekran kildi yadımızdan çıxır. Nə qədərsə yığırıqsa alınmır. Və bunu necə açmalıyıq biz? İndi sizə onu göstərəcəm. Çox rahat bir şəkildə, rootsuz və formatsız dediyim kimi dostlar. Deməli, bunun üçün bizə nə lazımdır? Bunun üçün bizə sadəcə Odin proqramı lazımdır və TVRP faylı lazımdır. Məhz telefon modelinizə uyğun olan. Deməli, telefonumuzu söndürürük ilk olaraq. Və bu fayllar təbii ki, bizim artıq kompüterimizdə var. Yükləmişik və bunu yükləmək də sadədir, elə bir çətinliyi yoxdur. İndi isə telefonumuzu download rejiminə salırıq və bunun üçün power düyməsi, səs azaldan və home düyməsi üçün də eyni anda tutub saxlayırıq və gözləyirik. Və gördüyünüz kimi download rejim açıldı və burada səs artırana toxunuruq və download modumuz ekrana gəldi. Və indi isə telefonumuzu USB vasitəsilə kompüterimizə qoşuruq. Və qoşduq və daha sonra daxil oluruq Odin proqramına. Odinin fərqi yoxdur, yəni istənilən versiyasından istifadə edə bilərsiniz. Və burada AP bölməsi və ya köhnə versiyalarda PDF-ə gedirdi. Onu seçirik və burada yüklədiyimiz TVRP faylını seçirik. Daha sonra dostlar bir şey də xatırladım ki, sizlərə bir çox telefonlarda bəzən custom recovery yazarkən problem yaranır. Bu problem nədən ibarətdir? Yəni Odin-lə proqramı recovery-ni yazırıq, lakin telefon perzagustika verdikdən sonra o recovery telefonun beynində qalmır və bunun qarşısını almaq üçün biz nə etməliyik? Sadəcə Odin proqramında olan afterboot-u söndürürük və bundan sonra start düyməsinə toxunuruq və gözləyirik recovery modumuz telefonumuza yazılsın. Proqramda artıq yazıldığı görsənir, lakin burada gözləyirik ki, dolsun və recovery mod yerində reset yazılsın və bu zaman bilirik ki, recovery modumuz tam olaraq yazıldı telefonumuza. Gözləyək, recovery modumuz yazılsın telefonumuza və ondan sonra birbaşa artıq telefonumuzu recovery moda keçirməliyik. Bunu birbaşa da telefonun bu vəziyyətdə ola etmək olar və ya telefonun bateriyasını çıxardıb yenidən taxıb recovery moda almaq olar telefonu. Mən sizə indi birbaşa etməyi göstərəcəm və artıq proqramımızda yazıldı telefonumuza, yəni recovery modumuz və bundan sonra artıq kompüterlə işimiz qalmır. Əsas məsələ telefonumuzladır. İndi isə power düyməsi, səs artıran və home düyməsi üçün də eyni anda basıb saxlayırıq və gözləyirik telefonumuz ta ki recovery moda keçənə qədər və gözləyirik və artıq power düyməsini buraxa bilərik dostlar və belə də basıb saxlayaq, gözləyik biraz və gördüyünüz kimi recovery modumuz açıldı. TVRP recovery, yəni TeamWin recovery project gedir açıqlaması, qısaca TVRP deyilir. Və burada advanced bölməsinə daxil oluruq. File manager-a daxil oluruq. Daha sonra data papkasına və düşürük aşağıya doğru və burada sistem papkasına daxil oluruq dostlar və düşürük aşağıya doğru. Və burada görürsünüz dostlar password key faylı və yuxarıda gesture key faylı və bunların hər ikisini də pozacaq. Ola bilər ki, kimlərdəsə yəni bu iki faylı pozandan sonra açılmasın, amma yəni ekran kilidi bundan sonra mütləq açılır. Əgər açılmadığı halda dostlar, siz artıq look setting db, dbshm və dbvol bu üç faylı da silə bilərsiniz, yəni heç bir qorxusu yoxdur və bunu sildikdən sonra tam dəqiqliklə açılır. Yenə də mən hər ikisini
hər iki faylı burada siləcəm. Yəni password key seçdik, delete-ə vururuq və swipe eləyirik. Geriyə qayıdırıq və burada gesture key də seçirik, delete eləyirik və swipe eləyirik, geriyə qayıdırıq və əsas menyuya qayıdırıq. Reboot sistem və telefonumuz artıq unutduğumuz ekran kilidindən tamamilə azad olmuş bir vəziyyətdədir. İndi siz də özünüz şahid olacaqsınız. Gözləyək telefonumuz açılsın. Bu metod demək olar ki, bütün telefonlarda işə yarayır və telefonunuzun içi format olunmadan rahat bir şəkildə siz ekran kilidindən azad ola bilərsiniz dostlar. Və telefonumuz açılsın. Gözləyək. Və bu model üçün olan TVRP Recovery faylı da videonun açıqlama bölməsində yerləşdirilib, oradan daxil olub, istəsəniz yükləyə bilərsiniz, bəlkə kiminsə işinə yarayar. Ona görə hər ehtimala qarşı linki qoyacağım. Və gördüyünüz kimi telefonumuz tam olaraq ekran kilidindən azaddır. Bəli, bəli, azaddır. Ekranda görürsünüz bunları, deyirsiniz azad deyil, amma lakin telefonumuzun beynində əslində heç bir şifrə yoxdur. Biz əvvəlcə hansı modeli qoymuşduq? Belə bir model qoymuşduq. Amma istənilən bir modeli bura daxil eləyək, telefonumuz şifrədən tamamilə azad olur. Gördüyünüz kimi dostlar, yəni ekranda bunu görüb, yəni çaşa bilərsiniz ki, silinmədi, bəs necə olacaq? Yəni istədiyinizi bura daxil eləyirsiniz, telefonumuz hər ehtimalda, yəni hər cəhdinizdə açılacaq onun üstə və yenidən ayarlara daxil olub, buradan ekran kilidini istədiyiniz kimi seçə bilərsiniz. Yəni yenidən istəsəniz parol da qoya bilərsiniz və ya rissunuq da qoya bilərsiniz, yəni model də qoya bilərsiniz, nə istəsəniz onu da tətbiq edə bilərsiniz, yəni istəyinizə uyğun olaraq. Və daha sonra gördüyünüz kimi ekranımız tam olaraq format olunmadan, heç bir şey silinmədən tam olaraq ekranımızın şifrəsi, kilidi aradan qaldırıldı. Belə göstərmək istədiklərim bunlardan ibarət idi dostlar. Ümid edirəm ki, bu video işinizə yarayacaq və faydalı bir video olacaq sizlər üçün. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın, kanalımıza abunə olun və bizi səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.